ikinci qarabağmanın istəyirsən, 30 dəfə zəng eləmişəm körpələdə Allah'a ki, gəlinmək təmizində yazıqdır bu zəng. Belə şərait olmasa, Allah'ın da Azərbaycan ölkəsi, hər şəraiti olan bir ölkədə millət bu baxdır, nə günə yaşayır. Hə? Bax, sizə soyuq deyil belə bir vəziyyətdə. Sentyabr ayında bax, belə ayağa açıq gəzirsiniz. Valla Allah'ın dostu, mən keçəndə mə? Hətta o vəziyyətə çatdım ki, gedib yaxınlaşmışam Rus səfirliyinə ki, məni vətəndaşlar qəbirlə, mən gəlim o ölkədə yaşayım. Bu yaşayışdır, valla yaşayışdır. Qıranan qızım, həm ayağımda, bir ayağımda, ayağımda qalqa, kürəyimdə qalqa. Bu vəziyyətdə biz gəl, biz sən necə, yax, mən ikinci qarabağmanı istəyirsən. 30 dəfə zəng eləmişəm körpələdə Allah'a ki, gəlinmək təmizində yazıqdır bu zaman. Belə şərait olmasa, Allah'ın da Azərbaycan ölkəsi, hər şəraiti olan bir ölkədə millət bu baxdır, nə günə yaşayır. Bu vəziyyətdə yaşayır. Ayıb deyə valla, başqa ölkələr baxır, gülürlər. 31 dəfə mən zəng eləmişəm körpələdə Allah'a. Mənə verir 9055-ə zənginə, 50 dənə nömrə verir mənə. Hansı nömrəyə zəng edirsən, zəng çatır mənə. Valla düzgündür. Baxmaq lazımdır. Sən bu boyda məmursan, sən bunu da eləməyəndən sonra sən orada niyə oturub işləyəcək? Xeyr ola işləməlisən sən. İşləyə bilmirsən, çıx kinan qoy, sən normal adam qoysunlar sənin yerinə işləsin ya burada. Valla düzgündür. İndi siz o tərəfə keçmək istəsəniz, necə keçəcəksiniz qardaşım? Bizi bir sənin saxlaq ölkənin başçısı, bir sənin hər bir göstərişi verir, hər bir şəraiti yaradır. Ancaq bunlara baxmıyor. Məmurlar öz başına, Allah öz başına. Elə polisi olsun, həmin icra hakimi olsun, bələdiyyəsi olsun, hamdır, hamdır. Hərə öz zibinə işləyir. Zibin fikirləş ki, bu günəri kimin başını Allah'dan, kimi tutun, kimin torpağın əlindən alın ki, 5 manı. Bu ölkədə nə qədər rüşvət xorluq var? İldə ancaq belə olur. İldə. Nəcənin? Burada bu boyda icra hakimiyyətinin imkanı çatmır ki, dövlət yəni o boyda vəsaiti ayırmır ki, burada bir dənə kanalizasiya sistemi düzəlsinə. Necə yəni, bura dağbaşı deyir ki? Aşkı, kanalizasiya düzəldib bəri, kanalizasiyanı bu boyda qoyulur. Ya normal nədir? Circi bir də gedin oran, ha bunu belə qoy, tutup bassın, geçsin. Sanab prezidentin bunlardan xəbəri yox. Bu, məsəlçün, bax, icra hakimiyyətinin işidir, bu bələdiyyənin işidir. Yəni, bunlar bizə necə yəlsiz deyirlər. Çox öz başlanıb, deyə Allah deyir. Belə şey olmaz. Bu yaşayışdır, siz buna yaşayış deyirsiniz. Valla, hansı ölkədə belə bir şərait var? Ha, bunu böyük, kolay kanalı. Allaha and olsun, mən özüm leriklərim mənə. Leriklərim divaqa çıxandım mənə. Qurana and olsun, mənim kəndim burdan gözəl. Bərəkət də gözəl. Mən iş məcburu gəlmişəm, işləməyə gəlmişəm. Nəyə gələcəm? Mən də maaş alsam, pensiya alsam, gedib oturaram, deyəməm də. Allah öz kömür olsun. Hə, neçə ildir burada yaşayırsınız, sakinsiniz? Mən 23 ildir burada yaşayırsınız. Nə gördünüz, bax burada, bu gölməkçədən başqa, nə gördünüz? Mən gəlsizdən başqa heç var. Mən xeyrə gidən, xeyrxalığa gidən bir şey görmürəm. Yəni, gəlsizliyindən başqa, öz başqalı, rüşvət xorluqdan başqa heç var görmürəm. Yəni, haçana kimi biz belə zülümlə, həziyyətlə yaşamalıyıq. Niyə? Neft bizdə, qaz bizdə. Hər şəraitimiz var, amma ki, insanlar bərbat günündə yaşayır. Birinci günündə yaşayır. Ayıbdır, valla ayıbdır. Bura Azərbaycan xalqıdır, barmaqla göstərilə bu ölkədir. İrəm, ölkə başçısıdır yəqin gələn, yolu bir hissəsini tam boşaldıblar. Ay prezident, səsimizi eşit. Ay prezident, hörmətli prezidentimiz, biz səsimizi eşit. Nə olar bu yolları düzəlsinlər, nə olar bu məmurlar bu xalqa zülüm eləməsinlər.